Bir neçə gün öncə Xəzər dənizində su itinin insanlara hücum etməsi görüntüləri yayıldı. Yəqin ki, çoxunuz gördü bu kadrları. Az-az hallarda rast gəlinən bu hadisə bizdə də maraq yaratdı. Öyrəndi ki, sən demə, su iti sadəcə insanlarla oynayırmış. Yəni, onların menüsünde insan yoxdur. Bu görüntülər nadir hallarda rast gəldiyindən insanlarda təşviş yarattı. Lakin heç bir narahatlığa lüzum yox imiş. Zoologiya İnstitutunun elmi işçisi Elşad Əskərov deyir ki, əksinə Xəzər dənizində canlı su iti gördüyümüzə sevinməliyik. 20-ci əsr boyunca bu növ azalmışdı. O da neft sənayesinin istehsalının nəticəsi olaraq deməli, çiklənmə prosesində. Sonra onun qidalandığı balıqların ovlanması, kütləvi ovlanması nəticəsində və bəzi xəstəliklər səbəbindən bu heyvanın sayı ciddi olaraq azalmışdı. Məsələn, ötən əsrin axırlarında artıq 200 min, 300 min civarında olduğu məlumatlar var. Yəni, bu çox azalma deməkdir. Elmi işçinin sözlərinə görə su iti görənlər qorxmamalıdır, çünki onların menüsünde insan yoxdur. İnsanlara hücum eləməsi, mən o kadrları görmüşəm, onun gənc fərdinə daha çox bənziyir. Bütün heyvanların balaları, bilirsiniz, oynamağı sevirlər. Adamlarla, kimlənsə oynamağı sevirlər. Və məncə o kadrlarda mənə belə gəldi ki, onlar sadəcə maraq göstərirlər, insana maraq göstərirlər. Təsəvvür edin, milyonlarla olan bir növ indi artıq Xəzər dənizinin sahillərində görünməməsi bu faciədir. Bəs insanlar sahildə su iti gördükləri zaman nə etməlidirlər? Sadəcə təşvişə düşməsinlər. Digər yırtıcı heyvanlar beləsinə insanlara hücum eləyəndə, əgər insan qaçırsa, o onu qovlamağa var, təqib eləməyə başlayır. Məsələn, suda su itinin əlindən qaçır, əgər o yırtıcı ol, səni öldürməyə çalışsa, belə dırnaq arası ya, sən nə qədər möhkəm üzsən də su itidən möhkəm üzə bilmərsən, sürətli üzə bilmərsən. Günəş Rızayeva, Nüşabə Hidayət qızı, Nadir Cəlilov, Space Xəbər.